7 möcüzədən biri olan Misir piramidaları tarixə sirli qalsa da, Neftçi TV-nin piramidasında futbolçularımızla bağlı heç bir sir olmayacaq. Biz onlar haqqında ən maraqlı məlumatları sizə təqdim edirik. Beləliklə qarşınızda Piramida. Salam, hər vaxtınız xeyir olsun, əziz Neftçi TV izləyiciləri. Piramida verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bu dəfəki qonağımız komandamızın yarım müdafiəçisi Rəhman Hacıyevdir. Xoş gəldin, Rəhman. Xoş gəlmişsiniz. İstədim elə vaxt itirmədən keçid alaq suallarımıza. İlk sual olaraq, Neftçi TV-ni izləyirsinizmi? Və əgər izləyirsinizsə, burada hansı verilişləri, hansı layihələri daha çox bəyənirsiniz? Verilişi izləyirəm izləməyənə. Yəni, təbii ki, kariyerlə bağlı suallar verirsiniz. Bu maraqlıdır, hər bir futbolçunun yəni profesional bir futbol oynamağa hansı əziyyətlərdən keçir, fərqlidir bunlar. Ona görə maraqlıdır. İstərdik ilk olaraq elə futbola gəlişinizdən danışaq. Azərbaycanda futbol ənənələrinin olduğu Tovuz şəhərində dünyaya gəlmişsiniz. Bu amil sizdə nə dərəcədə təsir göstərdi? Ümumiyyətlə, peşəkar futbolçu olmağa necə qərar verdiniz? Başdan başlayayım mən. Tovuzda başlamışam uşaq futbol klubunda. Əslində, məni atam qoymurdu futbol oynamağa. Əmim futbolu çox sevdiyinə görə çox üstünə düşdü. Sağ olsun, çox əməyi var yəni üstündə. Burada Azəri klubu var idi. Mənim onda 12 yaşım var idi. Onlarla bir yoldaşlıq oyunumuz oldu. Biz 3-2 qalib gəldik, 2 qol vurdum. Bizim Tovuz futbol klubundan 2 uşaq bəyəndilər. Oradan bizi seçdilər, bizi komandaya dəvət elədilər. 5-6 il kontraktla o klubla imzaladıq. Yenə də valideynim qarşı gəlirdi, onda burada deyildi, Moskvadaydı. Yenə də əmim kömək elədi, danışdı atamla. 2 il orada oynadım, ondan sonra komanda dağıldı. Belə deyim, mən evdəkilərə heç bir şey demədim, klubsuz qaldım. Futbola çox bağlıydım, futbolu çox sevirdim. Futbol kariyerama, çünki uşaq idim, o qədər yaşım yox idi ki, nəsə kiməsə deyim ki, mən hansısa bir komandaya getirmək istəyirəm. Elə oldu ki, 3 gün qalmağa yerim də yox idi. Çox çətin günlər idi onda. Mən rayona getməyə qərar aldım. Və son gün, rayona getdiyim son gün mənə Başı Futbol Klubundan zəng gəldi. Mən futboldan qutarırdım, yəni o son gündə o zəng gəldi ki, mənə bəs Başı Futbol Klubundandır. Məqsəd müəllim var idi, o çağırdı mənim, danışdıq. Sonra Yüksəl komandanın direktoru Yüksəl çağırdı mənim, danışdıq elə, bəyəniblər. Mənlə 5 il kontrakt imzaladılar. Ondan sonra aşağı yaş qrupunda başladım oyunlara. Həmən ilə çempion olduq, sonra dubl ilə də çempion olduq və Bakı Rəvanla deyəsən kubok oynuydu Tofiq Bəhramovda. Mən onu da Vuşiliqəyə göndərdilər, axırıncı oyuna. Dedilər ki, gedəcəksən, zamiyyəndə oturacaqsan. Mən də çox həyəcanlı idim, yəni ilk dəfə idi, yaşım az idi, 16 yaşım var idi. Heç oyuna çıxmağı düşünmürdüm, ağlımdan belə keçmirdi ki, mən oynatmazlar. Amma son, axıra 2-3 dəqiqə, 90 plus idi deyəsən, yoxsa 89 dəqiqə idi, tam yadımda deyil. Məni oyuna bıraxdılar və mən oyuna çıxdığım zaman top elə oldu ki, cərmə zərbəsi idi. Topu mən ötürdülər, mən çox həyəcanlı idim. Yəni, iki dəfə idi ki, azar keçdər falan belə şey görürdüm. Elə oldu ki, bir dənə asist elədim həmən oyun günü. Mənim üçün orada elə bir ki, dönüş oldu da hər şey, yəni həqiqətən onda düşün. Futbolu ondan anladım. Çünki sağ olsunlar, komanda rəhbəri baxımından, uşaqlar baxımından çox dəstək oldular. Aşağı yaş qrupundan uşaqlar gəldilər, hamısı təbrik elədilər. Yəni, çox həyəcanlı bir şey idi. Yəni, heç vaxt unudulmaz elə bir şeylər.
Orada ondan sonra bütün məşqləri orada Vişliqada məşq elədim. Amma oyunlara dublə gedirdim. Bir neçə yaşdan sonra artıq oynamaq üçün Sumqayıt futbol klubuna arendaya getdim 6 aylıq. Yox, əstəqilə 1 illik getdim. Amma 6 aydan sonra mənə onda 20 yaşım var idi. Mənə Türkiyə Qaziantepspordan, Bələdiyyəspordan birinci liqadan mənə təklif gəldi. Çox qəşəng təklif gəldi. Bir qədər sonra bu Türkiyə karyeranız haqqında geniş şəkildə danışacaq, amma mənə maraqlıdır. Həmin dönəmdə valideynləriniz bildirdiniz ki, qarşı çıxırdılar, istəmirdilər siz futbolçu olasınız. Necə oldu ki, onları sonradan razı saldınız və onlar razı oldular sizin futbolçu olaraq karyeranızda davam etdirməyinizə? Niyə razı olmurdu? Belə deyim, çünki mən Bakı Azər futbol Azər komand klubuna gələndə çünki yaşım az idi, qalmağa heç bir yerimiz yoxdu. O da valideyn olaraq dedi ki, Bakı böyük şəhərdir, orada heç kim yoxdur, harada qalacaq, necə olacaq, yəni narahat olduğuna görə qoymurdu. Amma əmim dedi ki, narahat olma, hər şey mənlikdir, evdə tutacağam, yəni mənlə gələn bir uşaq da var idi. Dedi ki, uşaqlarla bir yerdə qalacaq, bir yerdə gedib gələcəklər, yəni narahat olma, elə-elə, yəni razı saldım. Rəhman, təbii olaraq gələcəkdə futbolçu olmaq istəyən əksər uşaqların bir kumiri olur, bir ideal oyunçusu olur. Sənin üçün belə bir olub, belə bir futbolçu olub ki, o sənin məhz bu peşəni seçməyində rol oynayıb? Hə, olubdur. Çünki uşaq vaxtı dünya çempionatına baxanda 2002 il, deyəsən, səhvələnməncə, Braziliya çempion olmuşdu. Onda Ronaldo idi, nə bilim, yəni karifeylər idi də, yəni onda onlar idi. Onlar çox Ronaldinho idi, yəni ən sevdiyim futbolçulardan biridir. Mənim üçün elə bir futbolçu gəlməyəcək, yəni yox, gəlməyib də. Düzdür, Messi, Ronaldo, onlar başqa bir şeydi, amma o klas idi, yəni şov idi həqiqətən də. Onu çox sevirdim. Futbola çox, yəni sevirdim yəni. Bunda belə demək olar ki, elə sənin mövqə seçimində, oynadığın mövqəni seçməyində də Ronaldinho-nun rolu olub, yoxsa elə gətirib ki, sən o mövqədə oynamışsın? Təbii ki, yəni onun oyunlarına baxanda mən də deyirdim ki, belə bir futbolçu olmaq istəyərəm. Yəni ən azından çalışaram. Çox çalışmışam. Onun kimi olmasam da ən azından bir profesional bir futbolçu olduğuma görə yəni sevindirici bir haldır. Təbii ki, onun da bir rolu oynayıbdır yəni mən futbola bu qədər bağlı olmalı. Və bir qədər əvvəl qısaca da olsa danışdıq sən ümumiyyətlə futbol karyeranı necə başlamasından istərdim. Sənin futbolçu olaraq ilk rəsmi oyunundan danışaq, ilk olaraq debüt qarşılaşmandan danışaq. Təbii ki, onda gənc idin, yaşın az idi. Həmin anda gənc Rəhman nəyi və kimi düşünürdü? Ağlında yəni nələr keçirirdin? Yəni, belə deyim, ağlımda sadəcə olaraq necə deyim, yəni sevinirdim sevməyimə, bir yandan da atam ağlıma gəldi. Çünki fikirləşirdim ki, yəni mən futbolçu olmasam, nə olardım, yəni onu düşünürdüm. Niyə sevinirdim mən çox da? Çünki ən azından valideynimi yəni, qarşı gəlirdi, narahat olurdu uşaq vaxtı, yəni necə qalacaq, necə olacaq, nə tər olacaq. Yəni onlara sevindirmək üçün, yəni ona görə sevinirdim ki, onları sevindirdim yəni, nəsə elədim. Yəni, əziyyət boşa getmədim. Rəhman, oynadığın ilk oyun haqqda danışdıq, eləcə də ilk asistindən də danışdın. İstədim bir qədər də ilk qolu bizə xatırladasam, ümumiyyətlə, həmin qolu, həmin oyunu xatırlayırsam və hansı hissləri keçirmişdin oyunu? Valla, ilk qol yadımda deyil, amma mənim üçün vacib qollar var, unudulmayın. Elə onda sənin üçün indiyə qədər oynadığın bu karyeran ərzində ən yadda qalan, ən unudulmaz, ən gözəl hisslər keçirdiyin qol hansı qol idi? 2016-cı ildə burada Baxel Arenada Qarabağla oynandı, cərimə zərbəsindən vurduğum qol idi. Yəni o unudulmaz bir oyun idi. Orada Ramos mali olur, qaçdı oradan Rəhmanacıyev və gol! 1-0, boyunu yaraşan çox gözəl bir qol və təkrarı elə bir rakustu ki, burada hər şey oyuncunun içindədir. 9-luğa sancılan top, çox gözəl.
burada? Nə səhv idi burada? Bu səhv deyil, bu artıq zərbə vuran futbolçunun ustalığıdır. Çox çətindir qapıçıları belə toplara yəkdir. Bir qədər əvvəl toxundun sən Türkiyə karyerana, qısa müddət olsa Qaziantepspor'un şərəfini qorumuşdun. İstərdin məsələ həmin komandaya keçidindən danışasan, bu keçid necə baş tutdu? Sumqayıtda çox yaxşı bir sezon keçirdim, demək olar ki. Mən orada bir illik getmişdim arendaya, amma 6 aydan sonra təklif gəldiyinə görə başa futbol klubu buraxmırdı. Amma elə oldu ki, klublar öz aralarında danışdı, mən orada arendaya gedəsi oldum. Orada da hətta Vaqif Cavadov da oradaydı, bir yerdə idi, bir yerdə oynayırdıq. Orada oynadım, az çıxış eləyirdim. 6 aydan sonra Neftçidən təklif gəldi. Mən də yəni Neftçini çox sevirdim. Onda həqiqətən Neftçidə olan futbolçular var idi. İzləyirdim həqiqətən o futbolçuları. Lavinio idi, Boba idi. Bunlar çox yaxşı futbolçu idi. Mən belə deyim. Orada mənim üçün çətin deyildi, amma ən azından Neftçi kimi bir komandaya, yəni məni əgər bəyənirsə, məni dəvət edirsə, mən kesə bilmədim. Yəni, pul az oldu, çox oldu, fərqi yox idi. Mən atqaz getmədim və kontraktımı pozdum, Neftçiyə gəldim. Onda belə başa düşürəm ki, elə Türkiyədəki kariyeranızı yenidən Azərbaycana qayıtmanızı səbəb Neftçidən gələn təklif oldu. Hər hansı bir başqa komandadan təklif gəlsəydi və yaxud Neftçi təklif göndərməsəydi, Türkiyədəki kariyeranızı davam etdirərdiniz? Ha, deyətdirəm, çünki təkliflər var ya. Onda yaşım da az idi, təkliflər var idi. Hansı komandalardan təkliflər var idi Türkiyədə? O da Adana Sporu idi, Antalya Sporu idi. Var idi 2-3 tane komanda. Elə onda istərdik, gələk Neftçidəki kariyeramızdan danışmağa. Neftçidən sizə təklif gəldi və Türkiyədən gəldiniz yenidən Azərbaycana və Neftçidə çıxış etməyə başladınız. İstərdim bir qədər də detallı olaraq həmin hisslərdən, Neftçidə oynamağa başladıqdan sonra, uşaqlıq arzunuz olan kluba keçdikdən sonra keçirdiyiniz hisslərdən danışaq. Dediyim kimi, yəni Neftçi çox böyük bir klubdur. Həqiqətən dərk eləmək lazımdır. Yəni, çox böyük klubdur. Buraya ilk gəldiyimdə hansı ki izlədiyim futbolçularla bir yerdə məşq eləmək, bir yerdə. Çünki yaşım da azdır, düzdür. Əvvəl kimi həyəcan yox idi, amma yaşım az olduğuna görə yəni, çox istəkliydim. Çox istəkliydim. Gəldiyim gün xəstələndim. Xəstələndim, çox pis xəstələndim. Nəsə toparladım, ondan sonra uşaqlar mənə Flavinio idi. Çox dəstək oldular mənə, dedilər ki, sən oynayacaqsan falan. Hətta oynadım da, Arif Əsədov məşqçi idi onda. Onun şans da verdilər. Bunu dəyərləndirdim də, sağ olsunlar. Onların yəni, mənə verdiyi paddeşka, yəni, onlar yəni, arxamdaydı, hiss edirdim ki, mənim arxamda var da, yəni, dəstək oldular mənə. Elə-elə, yəni 6 il Neftçidə çıxış eləmişəm. Və özünün də qeyd etdiyin kimi, təbii ki, belə məqamlarda təcrübəli oyunçular komandaya yeni qoşulan və gənc oyunculara dəstək olurlar, arxa çıxırlar. Həmin oyunçuların adlarını çəkdiyin bir neçəsi sənə kömək olurdu. Onlar oyunlar ərzində və yaxud da ki, məşqlərdə sənə nələr deyirdilər, nə etməyi məsləhət görürdülər bir böyük təcrübəli oyunçular olaraq? Onlar mənə deyirdi ki, hər zaman, yəni birinci növbədə qorxma, yaşın az olsa da çəkinmə hissədən, həyəcanlı olma, rahat oyna. Çünki deyir ki, sənin potensialın var, əgər qorxarsan, həyəcanlı olarsan, o potensialı üzə çıxarda bilmərsən. Ona deyir, rahat ol, alınsa da, alınmasa da. Deyir, çünki özünü sıxarsan, əgər həyəcanı o saxlaya bilməsən, yəni o istədiyini eləyə bilməyəcəksin. Ona görə deyir, rahat ol, qorxma, futbol oyna. Yəni, onlar deyirdi, amma yenə də istər-istəməz ikilərdə, yəni o həyəcan olurdu, o təbii ki, yəni qarşı komandada yaxşı çıxış eləyəndə mənim üçün çox çətin olurdu. Elə-elə gəldiyi bir zirvəyə çatdıq və onların mənə verdiyi o hansı ki dəstək heç vaxt unutmaram, mənim üçün plus oldu yəni onların dəstək. Futbolçuların məşqçilər korpusunun dəstəyindən danışdıq, istədim bir qədər də Azarkeş dəstəyinə toxunaq. Xüsusən Neftçidə oynadığınız ilk illərdə Azarkeşlərin sizə dəstəyi hədsiz çox idi.
Və bu sizin oyununuza necə təsir edir? Bundan bağlı nələr deyə bilərsiniz? Təbii ki, çox təsir edir. Çünki azarkeşsiz pandemiya vaxtı azarkeş yox idi. Yəni futbol oynayırdıq, amma elə bir necə deyim, maraq yox idi. Həqiqətən maraq yox idi. Yəni azarkeşsiz futbol olmaz. Onların dəstəyi Temboli Neftçinin yəni azarkeşi başqadır yəni. Bunu hamı bilir. Onlar həmişə bizə dəstək olur, pis gündə də, yaxşı gündə də. Yəni onları çox unutma. Və Neftçidəki karyeranız müddətində sizin yüksəliş dönəminiz oldu. Həm məşqçilər, həm azarkeşlər tərəfindən sizə etimadlar çox idi. Və həmin yüksəlişdən sonra bir müddət, bir qədər karyeranızı sanki düşüş yaşandı, hətta icarəyə də göndərildiniz. Həmin anlarda nə baş verdi, maraqlıdır sizin karyeranızı? Çünki doğrudan da sizin daha da yüksəyə, daha da zirvəyə qalxacağınıza düşünənlər çox idi. Çox inanırlar sizə. Başqa problemlər oldu. Məhzi ilə problemlərim oldu, üzülməlimlə. Ona görə mən getdim. Çünki bir futbolçunun, necə deyim, yəni, əgər mən əziyyət çəkirəmsə, əgər haqqım varsa oynamağa, əgər oynamıramsa, yəni bir yerə qədərdir. Çünki bu mənim gələcəyimdir, yəni heç bir məşqçinin haqqı yoxdur, hansısa bir futbolçunun haqqına girsin. Onun, yəni o şeyi əlindən alsın o. Mən ona görə danışdıq elə oldu ki, yollarımı ayırmışam məşqçiyə görə, oynamamağıma görə. Getmişəm Keçilə futbol klubuna, orada ki, hətta ilk ilin çempion olduq biz, kubok oyunu. Ondan sonra qayıda bilərdim Neftçiyə, qayıda bilərdim, amma elə oldu ki, Zahar müəllimlə, komandanın prezidentinlə Keçilə futbol klubuna elə bir danışımız oldu ki, dedi ki, çempion olmuşuq, istəyirik ki, qalasan, Avroliq oyunumuz var. Sənə ehtiyacımız var. Mən də elə oldu ki, danışdım. Təbii ki, Neftçi futbol klubuna aid futbolçuyam. Razılaşdıq, dedim, bir ildə oynamaq istəyirəm, oynayım. Qaldım, oynadım və düzdür. Nəticə olmasa da, ən azından nəsə eləməyə çalışdıq. Və ondan sonra qayıtdım Neftçiyə. Həqiqətən də Keçlədə, sonraki adı ilə desək, Şamaxıdakı karyeran uğurlu alındı. Oradakı liderlərdən birinə çevirmişdin. Komandanın əsas üzvlərindən, aparıcı üzvlərindən biriydin. Və bir məqama toxunmaq istəyirəm. Keçlənin heyətində olarkən bir sıra maçlarda Neftçiyə də qol vurmuşsunuz. Özü də baxımlı qollar, gözəl qollara imza atmışsınız. Həmin qollardan danışmaq istəyirəm. Həmin o Neftçiyə qarşı oynanılan oyunlarda bir özünüzü yenidən ispat eləmək hissi var idi mi? Neftçiyə qarşı oynayanda həqiqətən adam yəni, bir klubda 5 il, 6 il çıxış edirsən, sonra həmən kluba qarşı oynamaq asan deyil. Bu futboldur, yəni düşünməmişəm ki, çıxım, yəni Neftçinin futbolçusu üçün çıxım pis oynayın, elə bir şey olmuyor. Yəni o bizə yaraşmaz, heç bir futbolçuya yaraşmaz, yəni bu futboldur. Yəni hansısa bir komandada oynayırsansə, o formanı geyinirsənsə, onun şərəfini qoruyursan, onun üçün, yəni qələbə üçün hər şey eləməlisən. Elə olurdu ki, yəni hər oyun mən qol vururdum. Hamı da yəni danışırdı ki, prinsipədir, bu nə məsələdir, niyə o birsə komandalara vurmur, ancaq Neftçiyə vurur. Yəni çox söhbətlər gedirdi. Yəni təbii ki, çox yəni şey eləmirəm mən elə şeyləri. Fikir eləmirəm. Amma onda da mən fanatlar çox, yəni azarkeşlər çox dəstək olur ki, qayıt Neftçiyə, qayıt Neftçiyə. Amma belə bir şey var ki, yəni bu mənim əlimdə olan bir şey deyil. O qollar vuranda həqiqətən sevinə bilmirdim də. Yəni sevinməmişəm heç vaxt. Hər zaman azarkeşlər də bunu dilə gətirirdilər ki, doğrudan da yəni ekranlardan da biz görürdük, izləyirdik. Həmin vurulan qollarda Rəhman qolları qeyd etmirdi, sakit şəkildə reaksiya verirdiniz həmin qollara. Təbii ki, bu da Neftçi azarkeşləri tərəfindən yəni çox rəğbətlə qarşılanırdı sizə qarşı. Və ümumiyyətlə, futbolçular hər zaman qol vurduqdan sonra qolları müxtəlif şəkildə qeyd edirdilər, bəzən onları kiməsə həsr etdiyini bildirirdilər. Siz vurduğunuz qollarda da kimsə xatırlamısınız, kiməsə həsr etmisiniz? Yox, elə bir həsr etməyim olmuyor ki, məsələn. Amma yəni, nəticə üçün sevinmişəm sadəcə. Bir də, məsələn, elə oyunlar olub ki, məsələn, kiməsə qol sözü verə bilərəm, həqiqətən. Olub elə bir şey, kiməsə qol sözü vermişəm, qol vurmuşam, ona görə sevinmişəm. Belə bir şey olubdur. 2015-ci ildən Neftçidə çıxış edirsən və bir çox baş məşqçi ilə birlikdə işləmişsən.
onların arasında hansı ilə çalışmaq sənin üçün daha rahat idi? Daha rahat idi. Valla yani o kadar az müddət işləmişik ki, yani, bir məhcilə daimi yani 2-3 il bir yerdə olmur sanki. Məncə elə olsa daha yaxşı olar. Çünki 6 ay, 1 il işləyir, yani, o da istəyini. Yani, biz, hər bir məhcilin bir taktikası var, bir sxemi var. Onu komandaya otuzdurmaq üçün yani, vaxt lazımdır. Doğrudan da vaxt lazımdır. Çünki asan bir şeydir. Təzə futbolçular gəlir, biri gedir, biri gəlir. Ona görə çox çətindir. Nə bilim? Valla yani olur yaxşı məhsul. Məsələn Samir müəllim. Samir Abbasov. Abbasov. Çox onda cavan idi hətta. Amma çox yaxşı futbol oynayırdı onun vaxtında. Çox istəkli idi, çox yəni taktik olaraq onu çox gözəl. Çünki ancaq pressinqlə oynayırdı və onu da bacarırdıq, eləyirdik. Çünki onda komandanın çox pis vəziyyəti idi hətta. Çünki bütün futbolçular getmişdi. Demək olar ki, yerlilər oynayırdı. İndi yenə kim yadındadır. Çox çətin idi. Amma biz komanda olaraq çox gözəl oynayırdıq. Bunu hamı da deyir. Bəyənirdim. Çox bəyənirdim. Onda hətta sual, aha, davam edin. Yəni bütün uşaqlar çox razı idi. Salonda bir növ belə qoyaq. Sizin üçün yerli mütəxəssislərlə çalışmaq daha rahat idi yoxsa əcnəbi mütəxəssislərlə? Təbii ki, yerli, amma yəni yaxşı məhcisi olarsa onun fərqi yoxdur yəni məncə. Amma bizim üçün təbii ki, yerli ola bilər ki, dərdimizdə deyəlim. Rahat şəkil. İstərdik komanda yoldaşlarınla münasibətin necədir, bu barədə danışasan. Komandada kimlə daha yaxınsan, futboldan kənarda da komanda yoldaşlarının arasında görüşdüyün, mütəmadi olaraq görüşdüyün, vaxt keçirdiyin oyunçular kimdir? Vaxt keçirdiyim ən çox, yəni, iki Azərlər, Azərəliyev, bir də Emindir. Üçümüz çox vaxtda bir yerdə oluruq. Hətta Azərəliyevlə bir otaqda qalırıq, mənim boğazda yığıb, yəni. Nə şikayətin var ondan? Yəni, çox yaxşı uşaqdır, yəni, çox xətini çox istəyirəm. Hər zaman yəni, deyib gülür, demək olar. Hər zaman. Rəhman, bir çox məhcislərlə işlədiyi dedik, bir çox da futbolçu ilə birlikdə oynamışam və bizə maraqlıdır ki, əgər həmin sırf Neftçidə oynadığın oyunçulardan ibarət bir heyət burası olsaydın, hansı taktiki sxemi seçərdin və hansı 11-liyi o sxemə əlavə edərdin? Atlar çəkir. Yəni bir 11-lik düzəlsən. Ancaq Neftçinin futbolçuları. Neftçidə birlikdə oynadığın futbolçulardan ibarət 11-lik, hansı sxem və hansı oyunçular? 4-3-3 oynayardım. Yəni mən pressing futbolunu sevirəm, qabaqda oynamağa. Yəni çox futbolçular olur. Yəni mənim üçün bu sual çox çətin olur. Özündən də istifadə edə bilərsən. Təbii ki, özümün istifadə edirəm, o öz yerində. Amma həqiqətən çox çətin sualdır mənə. Çünki çox futbolçular olur. Yəni, Ramosdur, Flaviniyadır, bunlar təbii ki, bunlar keçilməz. Yəni, onlarla oynamaq. Hətta belə deyim, o dönəmdə, indiki dönəmdə də deyirəm, yəni indiki hal-hazırda olan, bizdəki olan futbola baxıb deyirəm, yəni Flaviniya kimi, Bobay kimi futbolçu olarsa əgər komandada 2-3 nəfər, məncə yetərlidir. Yəni, nəticə vermək üçün məncə yetərlidir. Çünki onlar elə bir futbolçu idi ki, yəni tək başına hər şey həll edirdi. Bunda, bu faktdır yəni. Bunun oyunlar var, bunu bilirəm mən, görmüşəm də. Bu sual mənim üçün çox səhv. Mövqələr üzrə çətin olsa, çətin olsa da yox, seçəcəyir amma. Başlayaq qapıdan. O qapçı mövqə üzrə. 2015-ci ildən bu yana uzun müddətdir Neftçi komandasının şərəfini qoruyursan və çox güclü oyunçularla sən çiyin-çiyinə vuruşmusuz, bu komandanın şərəfini qorumusuz bərabər. Həmin oyunçulardan bir 11-lik dizəl. Narat olma, heç kim incinməyəcək o heyət olmadığı üçün. Deməli, sxem oynadaram 4-3-3, qapıya qoyaram Saşanı. 2 dənə Zaşitnik, Centralini, Stankov, Cardozo. Sağdan qoyaram Mahir Şirov, soldan Ailton, Aporno, Ramos, Kani, 2 dənə Aporno, Padna Padaş özün. Soldan Flavinho, sağdan Yusuf, qabaqda da Canales. Həla. Bu heyətdə istənilən kubuku qazanmaq olar. Və istərdik bir qədər əvvəl komanda yoldaşlarınız və onlarla münasibətinizdən danışdıq. Marağı da kümumiyyətlə, ya məşqdə olarkən, ya bazada olarkən, başınıza maraqlı
bir əhvalat gəlibmi? Ola bilməz ki, olmasın. Onlardan hər hansısa birini bizimlə bölüşə bilərsən. Yəni, ola bilsin ki, yox, sadəcə birlikdə təcrübəniz, birlikdə başınıza gələn bir hadisə. Şahid olmamışam, sonradan videosunu göstərdilər. Aha. Hatta buna bir yerdə baxdıq. Biz nə hansı futbolçulardır, bilmirəm. Biri bazadan çıxırdı, bir də bazaya gəldi. Yəni, heç kim yoxdur, gəldilər, uşaq girdilər bir-birinə. Yəni, bunu kamerada çıxartdırmışdı bir də bu qar tərcüməsi, o gətirdi, göstərdi, yəni ona çox gülmüşdü. Kimlər idi onlar? Ha? Valla, yadımda deyil kimlər idi. Heç kim yox idi, sakitsənə gəldilər, yəni bizimlə girdilər, ona çox gülmüşdü. Bir dəfə də bu qarın özü pləkəndən düşəndə, bazadan, bilmirəm, harası tələsiyimiz, düşəndə ayağı sürüşüb, gəlib düşüb şeyə. Düşüb yazını yandırmayıb da, ora bura bak, gör, heç kim yoxdur, gedib. Sonradan onu kameradan çıxarıb, gətirib bizə göstərdi. Sosial şəbəkələrdən izlədiyimiz qədər həmçinin ev heyvanlarını da çox sevirsən və onlardan birinə də sahibsən həmçinin. Sən bir qədər bu mövzuya toxunaq. Demək olar ki, mən çox bağlıyam da heyvana. Çox adam bəyənmir, amma çünki saxlamayıb deyə bəlkə də. Çünki mən belə pis çıxmasın, yəni o yanımda olanda, yəni o yanımda olanda mən çox rahat olurum. Yəni mən onu pandemiya vaxtı almışdım, mən alanda 2 aylıq, çox balaca. Yəni ona elə baxmışam, hətta bu dinlik qurudum, səhər tezdən mən 5-10-a hər gün yemək verirdim, hər gün. Hətta biraz böyüyəndən sonra, yəni, o elə davam edibdir, hər gün 5-də mən ona yemək vermişəm, yəni elə bir gün olmayıb ki, mən onu gecikdən yeməyəm. Mən dururdum, belə dururdum, mənə baxırdı, mənə qaldırmadı heç vaxt. Mənə baxırdı ki, duran kimi, görür ki, durdum, gedirdi yeməyinin qabının yanına, orada mənə gözlədi. Yəni, mənə dəymirdi, heç vaxt dəymirdi, mənlə yatıbdı, yəni 7 ay mənlə yatıb, mənlə də durub. Yəni, o elə bir... Bir, necə deyim, insan kimi, yəni ailədən bir parçadır, yəni belə bir şeydir. Çox gözəl bir şeydir, həqiqətən çox da ağıllıdır, çox ağıllıdır, dəhşətdir, yəni dil bilir. Yəni onun yaxşılıqdan başqa heç bir ziyanı yoxdur, doğrudan deyirəm, çünki uşaqlar daha çox sevir. O paroda mənim üçün ən ideal parodadır. Yəni ailəyə çox bağlı bir heyvan. Və azərkeçlər üçün də çox maraqlıdır. Futbolçular ümumiyyətlə, boş vaxtlarında nə ilə məşğuldular? Siz futboldan kənar vaxtınızı necə keçirməyi sevirsiniz? Valla, futboldan kənar şəxsi həyatda işlər olur. Ondan əlavə, boş vaxtım varsa əgər, boş vaxtım varsa. Mən kofeyni çox sevirəm. Yəni, hər gün demək olar ki, içirəm. Əgər belə boş vaxtım varsa, çox sakitlik xoşlayan bir adamım, sakit yerə gedirəm. Yəni, təbiətdə olan bir yerə gedirəm. İstərdim bir qədər danışaq yarım müdafiədəki rəqabətdən, yəni razılaşaq ki, hal-hazırda Neftçinin heyətində ən sıx, ən yaxşı rəqabət olan mövqələ yarım müdafiədir, hansı ki orada Emin Mahmudov, Edi İsrafilov, Atacaver, siz və bir sıra gənc futbolçular var. Bu rəqabəti necə dəyərləndirsiniz? Rəqabəti mən sevən biləyəm, çünki rəqabət olmasa heç vaxt nəticə olmaz. Yəni, heç vaxt bir futbolçu deməməlidir ki, mən onsuz da yaxşı məşq eləməsəm də mən oynayacağım. Çünki rəqabət olduğu zaman çətin o. Çünki yaxşı məşq eləməsən, oynamayacaqsın. Mənim yerimdə oynayan futbolçulardan, yəni mən təbii ki, bəyənirəm, dəstək oluram, çünki eyni komandada oynayırıq. Mənə şans verildiyi zaman da mən dəyərləndirməyə çalışıram. Məşqçilər tərəfindən narazıçılıq yoxdur, hər zaman mənə dəstək olublar, çıxış etdiyim zamanda düzdür, futboldur, yaxşı da oynaya bilərsən, pis da oynaya bilərsən, alınmaya da bilər, amma razıdırlar, bu mənim üçün sevindirici bir aldı. Mənim üçün önəmli olan nəticə, mən 10 dəqiqədə oynaya bilərəm, 15 dəqiqə, təbii ki, istəyərəm ki, ilk 11-likdə çıxım, çünki hələ davam edirik, sabah mən də çıxa bilərəm 11-likdə. Bu mənim həm özümdən asılıdır, təbii ki, həm də məşqçilərdən asılıdır. Məhsinin də verdiyi qərarı ömrətdə yanaşıq. Bir qədər əvvəl Asudə vaxtınızda nə ilə məşğul olursunuz, necə keçirsiniz, boş vaxtlarınızı danışdıq. Sərdə bir qədər də yeməkdən danışaq. Hansı, deyəsən, yaralı yerinizə toxunduq, ən çox sevdiyiniz yemək hansıdır? Ən çox sevdiyim yemək çoxdur. Yəni, dolmadır, arpaq dolmasıdır. Sonra... Hansı yemək yox deyə bilmirsiniz?
Hansı yemeği yok diyorum. Kartuşka kızartması. İstenilen bak görseniz yiyeceksiniz. Evet, toyu evet. Kızartma. Onlara esma. Afkaz edeyim. Spagetti. Yani bunları sevirəm. Greskadır. Çok yani. Rəhman, keçək bizim ənənəvi sualımıza. Növbəti buraxılışlarda, piramidada burada öz yerində kimi görmək istəyərdin? Hansı futbolçuları qonaq qismində izləmək istəyərdin? Qonaq? Mən də Azər Əliyevi çağırım. Yəni, amma rus dilində yox, Azərbaycan dilində. Az sual cavab Azərbaycan dilində. Maraqlı ləhcəsi var. Mənim üçün yəni, çox maraqlıdır. Çünki onun danışığı da biraz... Çünki tam yaxşı danışa bilmir. Məncə maraqlı olur. Maraqlanır söhbəti. Son olaraq Rəhman, istərdiyi verilişimiz haqqında, piramida verilişi haqqında düşüncələrini qeyd edəsən və bu verilişi izləyən neftçi azarkeşlərini demək istərdin? Onlara birinci növbədə çox sağ olsunlar deyirəm. Çünki mən neçə illərdir çıxış edirəm burada. Çox çətin günlər olub, düzdür. Hansısa haqlı olaraq bizi dəstək, necə deyim, gəlirdilər oyuna, düzdür. Çünki nəticə olmadığına görə onları da başa düşürəm. Çünki dəstəkdən kənar sözlər də deyə bilərlər, başa düşürəm onları. Amma onlar hər zaman doğrudan dəstək olublar, istəyiblər. Çünki onların da canı yanır, yəni istəyirlər ki, nəticə olsun. Amma futbol elə bir şeydir ki, komandada eniş ola bilir. Yəni, önəmli olan pis gündə bir yerdə olmaqdır. Çünki yaxşı günə nə var, hamı bir-birinin yanında olur yaxşısa. Amma önəmli olan pis gündədir. Onlar da yəni, hər zaman dəstək olublar. Yəni, haqlı tərəflərini heç bir şey demirik, amma hər zaman dəstək olublar, sağ olsunlar. Son olaraq bəs bu verilişimiz haqda təəssüratların necə oldu? Verilişi bəyənirəm, izləyirəm. Təbii ki, maraqlıdır. Dediyim kimi, mən dedim futbolçunu çağırsız bura, yəni ona eminli baxacam. Mütləq şəkildə nəzər alacaq. Təşəkkür edirik, Rəhman. Belə, əziz Neftçi TV izləyiciləri, bugünkü buraxılışımızın da sonuna gəldik. Bu dəfə bizim qonağımız, komandamızın yarım müdafiəçisi Rəhman Hacıyev oldu. Əziz Neftçi TV izləyiciləri, növbəti buraxılışlarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.